Röya Ayxan Şəbnəm Tovuzlunu səhnədən qovdu. Səni təbrik edirik və səni tamaşaçı qismində dəvət edəcəm ora ki, siz hamınız bizi izləyəsiniz. Tamaşaçı qismində dəvət edəcəm ora ki, Xalq artistini bu addımı atmağa vadar edən səbəb nədir? Tamaşaçı qismində dəvət edəcəm ora ki, Tovuzlunun etinasız davranışı cavabsız qalmadı. Salam aleyküm, təbrik edirəm. Özləyim deyirəm. Videoya keçməzdən öncə bu cür videoların davamının gəlməyini istəyirsinizsə, videonu bəyənməyi və bildiriş butonunu açmağı unutmayın. Şəbnəm Tovuzlunun ad günündə xalq